Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradakı baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Qazı, suyu, ışığı daimidir. Sənədi torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Yerləşdiyi yer Sabunçu rayon Zabrat Məhəmmədi yoludur. Qiyməti 69 min manat. Real alıcıya indirim mümkündür. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü çondur. Girişdə sağ tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Mətbəxdən sonra dəhlizdən sağda hamam və sanitar qovşaq ikisi birlikdə. Dəhlizin sonunda sağda bir yataq otağı, solda ikinci otaq. Və girişdə dəhlizdən solda isə qonaq otağı yerləşir. Evin qiyməti 69 min manat. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat Məhəmmədi yolunda, mərkəzi yola yaxın məsafədə, 2 sot torpaq sahəsində 3 otaq həyət evi satılır. Sənədi torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Qiyməti 69 min manat. Real alıcıya endirim mümkündür. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.